44 günlük müharibədən sonra çoxlu sayda silah yoxa çıxıb. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan sentyabrın 12-sində hökumətin iclasında çıxışı zamanı deyib. Paşinyan əlavə edib ki, bu mövzu Təhlükəsizlik Şurasında da müzakirə edilib. Ölkənin Daxili İşlər Nazirinə qanunsuz silah və sursatların axtarışı metodologiyasına yenidən baxılması tapşırılıb. İstifadə etdiyimiz metodlar yeni çağırışlara cavab vermir. Yeni metodlardan istifadə etməklə artıq kiçik də olsa müəyyən nəticələr əldə etmişik. Biz bu üsulla qeyri-qanuni silah və sursatları aşkarlaya bilərik, deyən baş nazir həmçinin ölkədə qanuni silahların sayının artmasına da diqqət çəkib. O, tolerant cəmiyyət qurmaq üçün silah əldə etməyin nə dərəcədə məqbul olduğunun vacibliyini vurğulayıb.